Bugündən etibarən Qarabağ-Chelsea oyununa əlavə olaraq 1000 bilet satışa çıxarılıb. ŞOTV-nin əldə etdiyi məlumata görə, bu biletlər 308 və 309-cu sektorlarda rəqib komanda üçün ayrılmış biletlərdir. Belə ki, Chelsea klubu onlara ayrılmış biletlərin bir hissəsindən imtina edib. Həmin biletləri Qarabağın azarkeşləri satış məntəqələrindən əldə edə bilərlər. Qeyd edək ki, noyabrın 22-sində Bakı Olimpiya stadionunda baş tutacaq maç saat 21:00-da start götürəcək. Qarabağ-Chelsea oyununa bütün biletlərin satıldığını nəzərə alsaq, Qarabağın Chelsea üzərində əzimkər mübarizə aparacağını düşünmək o qədər də çətin deyil. Orxan Şirinli, ŞOTV.